Prezident seçkilərində sarsılmaz qələbəniz münasibətilə sizə ən səmimi təbriklərimizi çatdırırıq. Sizin ölkə rəhbəri olaraq liderliyiniz və Azərbaycanın inkişafına verdiyiniz tövhələr yüksək təqdirə layiqdir. Xalqınızın xoş, firavan günləri və dinç, gözəl gələcəyi üçün göstərdiyiniz fədakarlıq tərəfimizdən alqışla qarşılanır və yüksək qiymətləndirilir. Azərbaycan xalqı demokratiya, institusional və iqtisadi inkişafa sadiqliyini bir daha nümayiş etdirərkən, biz bu tərəqqi yolunda inamla mübarizənin şahidi olmaqdan şərəf duyuruq. Sizin Azərbaycanın gələcək inkişafı ilə bağlı planlarınız bizim hər birimizi qürurlandırır. Sizin həmin planları həyata keçirməyinizdə biz daim sizinləyik. Sizin hal-hazıradək prezidentliyiniz dövründə Azərbaycanın uğurları daim sizinlə olmuşdur. Ölkəmizdə sabitlik təmin edilmiş, xarici siyasətinizdə regionda və ölkəmizin hüdudlarından kənarda Azərbaycan Respublikamızın rolu və əhəmiyyəti artaraq çox güclənmişdir. Sizin Ali Baş Komandan olaraq rəhbərliyiniz altında Azərbaycanımızın ərazi bütövlüyü təmin edilmişdir. Bu tariximizdə Əfşarlar sülaləsindən sonra ilk dəfə olaraq torpaqların geri qaytarılması ilə yaddaşlara həkk olunan sizin parlaq qələbənizdir. Təkrar olunmaz nailiyyətlərinizə, sülhə və sabitliyi olan möhkəm sədaqətinizə görə sizə minnətdarıq. Azərbaycan Respublikası 2024-cü il prezident seçkilərində qalibiyyət münasibəti ilə sizi və bütün Azərbaycan xalqını təbrik edirik. Yeni prezident fəaliyyət illərinizdə uğurlarınız daha da bol olsun. Azərbaycan və xalqımıza gözəl günlər təmin edəcəyinizə əminik. Bu əzimkar, cəfakeş, xalqsevər fəaliyyətinizdə müvəffəqiyyətlər arzu edirik. Biz də Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkətinin rəhbərliyi və kollektivi və Bakı Tikindi Servis MMC-nin təsisçiləri və kollektivi adından cənab prezidentimizi təbrik edirik. Həmçinin Bakı Servis MMC-yə işlərində uğurlar arzu edirik.